Yaradıcı gənclərin dəstəklənməsi İrəlinin əsas məqsədlərindən biridir. Qurulduğu gündən bəri təşkilat bu istiqamətdə çalışmalarına heç ara vermədən davam edir. Bunun nəticəsində Azərbaycanda ilk dəfə olaraq bədii foto sənət düşərgəsi keçirildi. İrəli İctimai Birliyi ilə iStudio Bədii Foto Sənəti Məktəbinin birgə təşkil etdiyi və 3 gün boyunca davam edən kamp üçün ünvan bu dəfə Oğuz rayonu seçilmişdi. Bədii foto sənət düşərgəsinin adına və məzmununa uyğun ən doğru ünvan. Deyirlər ki, bura ən qədim insan yaşayış məskənidir. Çünki ibtidai insanın yaşamasından ötürü 4 əsas təbii şərtin hamısı mövcuddur. Şirin su, gilə meyvə, ov heyvanları, təbii mağara, meşələr. Çox kaloritli və turizm cənnəti sayılan şimal-şərq bölgəsinin bir az kölgədə qalmış köşəsi olması sanki ona qarşı edilmiş haqsızlıqdır. Əmin olmaq üçün mütləq getməyə, görməyə, gəzməyə dəyər. Azərbaycanda gənclərin birinci foto və sənət düşərgəsi 27-29 avqust 2009-cu il tarixində Oğuzun möhtəşəm mənzərəsi ilə seçilən 5 ulduzlu Afro otelində baş tutdu. Layihə bu yay ərzində İrəli İctimai Birliyi tərəfindən reallaşdırılan sayca 26-cı düşərgə idi. Hər zaman, hər yerdə olduğu kimi bu dəfə də gəncləri tək buraxmayan İrəli İctimai Birliyinin sədri Ceyhun Osmanlı açılış mərasimində iştirakçıları salamladı. Bu düşərgə bu daha çox fotoya və sənətə maraq olan gənclərin, yəni sizlərin düşərgəsidir. Və mən ona görə də mən özüm foto sənəti ilə və ümumiyyətlə sənətlə məşğul olan bir insan olmadığımdan çox şey deyə bilməyəcəm. Bu düşərgənin əhəmiyyəti barədə və s. Çünki bizim adətən tədbirlərimiz belə qurulub ki, biz gənclərdən gələn təşkilatlar əsasında təşkil edir layihələrimizi və məhz bu layihənin təşkilatı də fotoya, foto sənətinə maraq olan gənclər tərəfindən gəldi və biz hesab etdik ki, əgər foto sənətinə belə maraq göstərən gənclər varsa və ümumiyyətlə sənətə maraq göstərən gənclər varsa, biz onları bir araya gətirməyə çalışaq. Burada daha çox söhbət fotodan gedir, amma burada tək foto ilə maraqlanan gənclər deyil, sənətin digər sahələri ilə də maraqlanan gənclər var və onları bir araya gətirək. Həm o gənclər bir-birini tanısın, onların arasında ünsiyyət olsun, gələcək əməkdaşlıq üçün müsbət bir zəmin olsun. Azərbaycanda da bu sənə həqiqət bir inkişaf edilmək çox insanlar tanıyırlar ki, şəkil çəkir, həqiqət yaradır, dahilər var. Amma bu insanları bir araya yığmaq, əsas məqsədimiz bu insanları bir araya yığıb networking yaratmaq, bu insanlar bir-birini tanıtmaq istəyirlər. Layihə ərzində foto sənətinin əsasları ilə bağlı müxtəlif mövzularda təlimlər və seminarlar keçirildi. Məşğəlilərdə foto tarixi, foto sənətinin texnikası, düzgün şəkil çəkməyə öyrətmək əsas prioritet mövzular idi. Bununla bağlı təlimçilər, iStudio Bədii Foto Sənəti Məktəbinin direktoru İsa Aydın, Günel İsmailova, Türkan Hüseynova və Aytən Məmmədova biliklərini iştirakçılarla paylaşdılar. Beləcə, foto və fototexnika sahəsinə marağı və bu sahədə hər hansı biliklərə sahib olan 30 gəncin marifləndirilməsi yönündə nəzəri bilgilər verildi. Buraya gəlmək istədim odur ki, həm mən həvəskar fotoqraf olduğum üçün daha da profesionallaşmaq istəyirəm bu mövzuda, həm bədii sənətdə marağım olduğu üçün, yəni ki, fotoqrafda daha yaxşı şəkillər çəkmək üçün nə etmək lazımdır, şəkillərdə hansı effektləri vermək lazımdır, onların hamısını burada profesionallardan öyrənmək istəyirəm. Bu fotoqraf işi əslində mənim atam da bu fotoqrafdır. Özüm də atamdan, elə ki, ondan gəlmə bir şey olaraqdan özüm də o işin dalınca qaçıram. Əslində öz sənətim həkimliydi. Uzun müddət 5 ilə yaxındır həkim olaraq işləyirəm. Həm fotoqrafı, həm həkimliyi birləşdirməyə çalışıram əslində. Yəni ki, xəstəxanada və yaxud da ki, xəstələri çəkmək istəyirəm. Onları daha, onların əhval rüyasını qaldırmaq üçün nəyələməsin, belə bir proyektim var mənim ki, xəstəxanada o momentdə onların yaxşı vəziyyətlərini çəkib onları göstərmək istəyirəm və onların əhval rüyasını qaldırmaqla çalışmaq fikrim var. Həm də ki, belə bir şey də var, qadınların doğumdan sonraki şəkilləri var, doğumdan əvvəlki şəkilləri var, bu dünyada çox yayılmış bir şeydir. Həm də bu layihədə fikrim də var, onun üçün bu şərkə mənim üçün çox vacibdir.
Düşərgənin məqsədi sənət yönümlü kreativ gənclərə peşəkar təlimçilər tərəfindən onları maraqlandıran layihələrin müəyyən olunaraq dəstəklənməsi üçün mexanizmlərin araşdırılması, yaradıcı gənclərin şəbəkəsinin yaradılması yolu ilə gələcəkdə sənət yönümlü layihələrin sayının artırılması, inkişaf edən Azərbaycanda incəsənətlə maraqlanan gənclərin yaradıcı baxışları ilə yeni layihələrin reallaşdırılması idi. Bu mənada aktual məsələ və problemlərlə bağlı sosial video çarxların hazırlanması tapşırığını alan gənc iştirakçıların nəbzini tutmaq maraqlı idi. Ayrı seçkilik. Yine plus minus gençler. Azerbaycan benim doğma dilimdir. Azerbaycan. Sen benim doğma dilim sen. Azerbaycan senin dilin ne olabilir? Azerbaycan dili benim doğma. Azerbaycan bir de uşağım sakin. Hamı bir yerde diyanayım uşağlar. Hazırlayın kışkırırsınız. Ata ana kimi kimi nasıl olacak? Ya da interiyaz ilk açısındır. Nasıl dinin seriyasına? Tam orada oturanlar göresen kimdi buradan açtığınız olma? Göresen kim kimi hiç açtınız diye. Boğuldun ya. Sümsle. Tabayın azadına. O da sensin sesiydi. Girmeye çalışmayın. Nəzərə alın ki, iştirak edənlər aktyor və aktrisalar deyil. Nərmi xanım öz adını siyahıda taxdı. August 27, 2009 Azərbaycan, Oğuz rayonu. Azad komandasının ilk debut tamaşası. Öz terliğimizi ütmeye çalışmayın.